xaricdəki yox, korrupsiyanı araşdırır. Mehman Hüseynovla bağlı belə yazılıb. Mən hələ oxumamışam. Gələndən gedib gələ oldu. Uzun bir sənəddir. Uzun 5-6 səhifə bir sənəddir. Mən oxudum. Elə Cəfər bəylə bir yerdə idi bizim bir səhifəçimiz rəhmətə gedib. Allah rəhmət eləsin. Orada elə demək görüşdüm. Çıxan kimi qətnamə ilə orada oxudum. Mehman Hüseynovu korrupsiyanı araşdıran bloger kimi təqdim edirlər. Reportyorların təhlükəsizliyi, təşkilatın rəhbəri kimi təqdim olunur və əvvəlki qətnamələrin hamısına istinad olunur. Hamısı xatırladılar. Avropa Birliyində bir şey yaxşıdır ki, yaddaşları möhkəmdir. Azərbaycanla bağlı bütün əvvəl verilmiş qətnamələrin hamısı xatırladılar ki, bax, əvvəllər 2015-ci il qətnaməmizdə filan məsələlər tələb eləmişdik. Söz azadlığı ilə bağlı, siyasi məhbuslarla bağlı, onları yada salaraq. 2018-ci ildə filan qətnaməmizdə biz bütün siyasi məhbusların azad olunmasını və azad olunmasa Azərbaycanla heç bir sənədin ratifikasiya olunmamasını tələb etmişdik, onu yada salaraq, onu nəzərə alaraq. Avropa Birliyinin xarici siyasət və təhlükəsizlik üzrə komissarının filan açıqlamasını nəzərə alaraq, Azərbaycan hökuməti ilə aparılan filan danışıqları nəzərə alaraq, yəni hamısını nəzərə alırlar, hər şeyi edirlər, amma Azərbaycan hakimiyyəti hələlik diplomatik dili başa düşmür. Və belə başa gözlənilir ki, ya Azərbaycan xalqı özü, ya da beynəlxalq təşkilatlar sanksiya tətbiq eləməyənə qədər bu diplomatik söhbət bunlar üçün deyil. Bu diplomatik söhbəti bunlar çox belə qulaq ardına vura bilirlər rahatlıqla. Orada Avropa Şurası Parlament Assambliyası özünü öldürür, fikir vermirlər. ATƏT özünü öldürür, fikir vermirlər. BMT özünü öldürür, fikir vermirlər. Avropa Birliyi işi gücünü buraxıb hər il bizə ilə bağlı qətnamə qəbul edir, fikir vermirlər. Ancaq sanksiya söhbəti gələndə özlərini biraz yığışdırırlar. Deməli, biraz tez, biraz gec, ancaq sanksiya bunları biraz yığışdıra bilər. O sanksiyanı da mütləq deyil ki, Avropa Birliyi və ya Amerika Kongresi qəbul etsin. Azərbaycan xalqı özü də sanksiya tətbiq edə bilər. 19-unda Zəfər bəy, xalqımızın yaxşı bir sanksiyası ola bilər. Müzakirə ilə ümiddir. Çox böyük ümidlərimiz var ki, deməli, hər şeyi nəzər, hətta havanın da nəzərə alma şərti ilə, Allahın köməkliyi ilə 11 sentyabr mitingi səviyyəsindən aşağı düşməli ki, yuxarı çıxmalıdır. Mənə də elə gəlir ki, bütün cəmiyyət başa düşür ki, mübarizə artıq alternativsiz yol halına gəlib. Artıq alternativsizdir mübarizə. Mübarizənin heç bir alternativi yoxdur və Mehman Hüseynovla bağlı başlanmış bu proses, sonradan bizim siyasi məhbusların hamılıqla qoşulduğu, sizin burada acılı eləyənlərin dəstəkləyib, təkan verdiyiniz bu proses həm də Azərbaycan gəncliyini biraz silkələyib. Bu prosesin nisbətən daha ümid verici tərəfi odur ki, uzun illərdən sonra açılı mən Azərbaycan gənclərinin, o siyasətdən məsafə saxlayan kəsiminin birinci dəfədir ki, kütləvi şəkildə 10 minlərlə təhsil müəssisələrini tam əhatə eləməklə həm Mehman Hüseynov, həm siyasi məhbuslarla bağlı məsələyə belə diqqət göstərdiyini görürəm. Və burada sizin də böyük rolunuz var. Təşəkkür edirəm sizlərə. İnşallah ki, nəticəsi olsun. İlkin nəticə var. İlkin nəticə ondan ibarətdir ki, Azərbaycan cəmiyyəti xeyri silkələnib. Bilirsiniz, mən onu xüsusi olaraq altını cızaraq deyirəm. Onsuz da Azərbaycan iqtidarının sizin bu aksiyadan mütəəssir olacağını, narahat olacağını, o cümlədə məhbusların acılı aksiyasından gözləməyinə dəyməz. Yəqin ki, bu aksiya keçirənlər də ona ümid eləmirlər. Amma Azərbaycan cəmiyyəti və beynəlxalq ictimaiyyət. Fikir verin, artıq bu günləri mən baxdım, Foreign Policy-də artıq böyük bir məqalə vardı. Amerikan nüfuzlu nəşrində bizim acılı aksiyası ilə bağlı böyük bir məqalə vardı. Artıq sərhədlər aşıb. Avropa Birliyində qəbul edilən qətnamədə xüsusi qeyd olunur bu, bu acılıq aksiyası. Deməli, acılıq aksiyası həm beynəlxalq təşkilatlara təsir edib, həm Azərbaycan cəmiyyətinə. Əgər bugün Azərbaycan cəmiyyətində bir həyəcan yaranıbsa və 19 yanvar mitinginə bir hazırlıq hiss olunursa, burada təkan verən faktorlardan biri də burada bu 10 gündən artıq müddətdə indi haradasa 2 həftə olub artıq. 3-cü həftə gedir. Başlanmış bu acılıq aksiyası onlarla insan iştirak eləyir. Siyasi məhbusların valideynləri iştirak eləyir. Məsələn, Zəfər bəyin övladı Fuad bəy həbsdə özü burada acılıq eləyir.
Rafiq bəyin oğlu Orxan Baxışlı həbsdə özü burada aclıq eləyir. Biraz əvvəl burada deməli aclıq eləyirdi Ruslan Nəsirlinin atası Şamil bəy Nəsirli. Deməli 3 nəfər gənc cəbhəçi siyasi məhbusun atası burada aclıq eləyir. Bu özü çox böyük bir hadisədir. Xədicə xanım kimi bütün dünyada tanınan bir jurnalist aclıq aksiyasında iştirak edir, çox böyük bir hadisədir. Tofiq bəy kimi keçmiş siyasi məhbus, ölkənin tanınmış ictimai siyasi xadimi ancaq 13-cü gün bizim təşkilatlarımızdan sonra dayandı. Deməli, vətəndaş cəmiyyətinin təmsilçiləri qoşulurlar bu prosesə, xanımlar qoşulurlar bu prosesə, bizim hərəkətdən gələn dostlarımız, cəhbəçi dostlarımız, müsavatçı dostlarımız, heç bir partiyanın üzvü olmayan, bax burada Zəfər bəy, sizdən qabaq Natiq İsrafilov həmin deməli, çarpaydan aclığı keçirdirdi. Rusiyadan gəlib bura, ömrünün böyük bir hissəsini Rusiyada yaşayıb, gəlib ölkəsinin, vətəninin durumunu görüb və tərəddüd eləmədən burada o ailəsi ilə, qohumları ilə görüşməyə gəlmişdi. Gəldi, onun bir həftəsini burada aclıq aksiyasında keçirdi və mən ondan görüşəndə gördüm ki, çox məmnundur ki, mən vətənim üçün nəsə elədim. Mən uzun illərin həsrətindən sonra gəlmişəm, gedib qonaqlıqlarda ya olardım, vaxtımı keçirərdim qohumlarımın bir gün onunla, bir gün bununla. Amma gəlib o bir həftəsini burada aclıq elədi, çünki gördü ki, vətəni dardadır. Bunlar hamısı böyük işlərdir. Çox sağ olun, mən sizin hamınıza minnətdaram. Əlbəttə ki, bu gün miting təyin oldu, artıq bir gündən sonra, sabah yox, birisi gün mitingdir. Yaxşı olar ki, bunu düşünün. Bu aclıq aksiyasında verilən qərarlar hamısı şəxsidir, onu şəxsən verirsiniz. Amma bizim də tövsiyəmizi nəzərə alın ki, artıq on minlərlə ümid edək ki, insan bu missiyanı üzərinə götürəcək. Meydanlara axışacaqsa, artıq aclıq aksiyasını da dayandırıb o prosesə qatqıda olmaq. O prosesə qatılmaq, bu da bir yaxşı bir seçim ola bilər. Mən yenə də sizə can sağlığı arzulayıram və sizə minnətdaram bu mövqeyinizə görə. Sağ olun. Boynumuzun borcudur. Sağ olun. Sağ olun.